Şəhərin mərkəzi küçələrində avtoxuliqanlıq edən gənclər məsuliyyətdən yayına bilməyib. Gəncə polisinin təhlükəsiz şəhər xidmətinin kameralarının qeydə aldığı görüntülər əsasında onların kimliyi müəyyən edilib. Nəticədə avtomobilləri cərimə meydançasına, özləri isə sutkalıq həbsə göndərilib. Günün müxtəlif saatlarında şəhərin fərqli yerlərində avtoxuliqanlıq etdilər. Həm özlərinin, həm başqalarının həyatını riskə atan bu əməllərinə görə çox keçmədən cavab verməli oldular. Məhkəmənin qərarı ilə həmin 4 sürücü sutkalıq həbs verilib. Gəncə şəhəri Bakı polis idarəsi Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə şəhər ərazisində yol hərəkət qaydalarını kobud şəkildə pozaraq digər sürücülərə təhlükə yaradan, cəmiyyətə açıqca hörmətsizlik edən şəhər sakinləri Nail Rzayev, Eldəniz Nəcəbov, Suliddin Novruzov və Talih Məmmədov nəqliyyat vasitələri də duracağa yerləşdirilib. Özləri isə əməllərinə görə peşman olduqlarını deyirlər. Gəncənin yol polisləri isə bu cür halların təkrarlanmaması üçün şəhər sakinlərinə müraciət edib. Nail, baş vermiş hadisənin bağlı nə deyə bilərsin? Neyin gəldi, nə görürsün? Eşitlər, dur hərəkət qaydalarını pozmuşam. Onunla bağlı tutuqlar. Mane biləmişəm, sürət həddi olur. Onunla da bağlı belə tutuqlar. Yəni, əməlindən də peşmanım. Yəni, bunlar olmalı da öldü. Nə deyə bilərsin? Nə deyə bilərsin? Nə deyə bilərsin? Yeah, we should say.